Rizmina xanım, söylüyorsunuz ki, pandemiya dönemində bizə böyük dəstək göstərilib, dövlət tərəfindən işçilərin də maaşları verilib. Bəs pandemiya dönemində siz hansı çətinliklərlə üzləşmişsiniz? Yəni, bu dönemi necə keçmişsiniz? Hər bir çətinlik mənim üçün bir raketama, inanın ki, benzin. Bu qədər. Bu məni elə bil ki, yandırır hər bir çətinlik. Mən başlayıram başqa cür fikirləşməyə və çətinlik çəkməmişim. Heç bir. Əslində, biz pandemiya dövründə yeni bir filial açmışıq, mağaza açmışıq, uşaq klubu açmışıq, turizm sferaya keçmişik. Əslində, mənim üçün bu çox böyük bir inkişaf.